Şuşa Azərbaycanın ən əziz və böyük tarixi olan bir güşəsidir. Şuşanı yaradanlar, Şuşa şəhərini quranlar, Şuşa qalasını tikənlər Azərbaycan torpağının sahibləri olublar. Və Qarabağda Azərbaycan torpağının daim qorunması, saxlanması üçün Şuşa şəhərini, qalasını yaradıblar. Bu, Azərbaycan xalqının, əcdadlarımızın yaratdığı böyük abidədir. Təkcə şəhər deyil, böyük bir tarixi abidədir. Heydər Əliyev, Azərbaycan xalqının ümummilli lideri. 18-ci əsrin ortalarında Qarabağ xanı Pənahəli xan tərəfindən əsası qoyulan Şuşa Azərbaycanın ən mühüm şəhərlərindən birinə çevrilib. İlk vaxtlarda bu yaşayış məskəni Pənahəli xanın şərəfinə Pənahabad, bir müddət sonra isə Şuşa qalası və Şuşa şəhəri adlandırılıb. Pənahəli xanın dövründə şəhərdə böyük tikinti işləri aparılıb. İbrahim Xəlil xanın dövründə isə Şuşa qalasının divarları və strateji əhəmiyyətli qalalar tikilib. Şəhər qısa zamanda xeyli böyüyüb, təbii gözəlliyi, hündür binaları və möhtəşəm qala divarları ilə diqqəti cəlb edib. Şuşa təkcə tikilləri ilə deyil, eyni zamanda havasının təmizliyi, saflığı və müalicəvi əhəmiyyəti baxımından da vacib önəmə sahib olub. Şuşa dağlarında dünyanın heç bir yerində bitməyən xarı bülbül yetişir. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində Şuşa Qafqazın musiqi mərkəzinə çevrilib. Bunun ən böyük səbəblərindən biri, həmin dövrdə burada tanınmış alim və sənətkarların böyük ziyalı təbəqəsinin mövcudluğu olub. Qarabağ xanlığının paytaxtı olan Şuşanı, Kiçik Paris, Qafqazın sənət məbədi, Azərbaycan musiqisinin beşiyi və Şərqin konservatoriyası adlandırırdılar. Şuşada dahi bəstəkar Üzeyir bəy Hacıbəylinin böyük əməyi sayəsində Azərbaycanda ilk dəfə peşəkar musiqi təhsilinin bünövrəsi qoyulub. Şuşa şəhəri mədəniyyət mərkəzi kimi Azərbaycan tarixində mühüm bir mərhələni əhatə edir. ...1969-cu ildə Azərbaycana rəhbər seçilən Ulu Öndər Heydər Əliyev şəhərə çox böyük qayğı göstərərək onun inkişafına çalışırdı. Dahi lider Şuşa şəhərinə zəngin tarixi abidə, Azərbaycan xalqının qəhrəmanlıq rəmzi kimi baxırdı. Ulu Öndər Heydər Əliyev Şuşanın abidələr şəhəri olduğunu, diyarın zəngin tarixi ilə bağlı olan hər şeyi qorumağın, qədim tikillərin bərpa etməyin vacibliyini qeyd edib. Və bundan sonra bu şəhərin simasının gözəlləşdirilməsi, tarixi abidələrinin bərpası məqsədi ilə mühüm işlər həyata keçirilib. ...1990-cı ilin əvvəllərində Ermənistan Silahlı Qüvvələri xarici havadarlarının dəstəyi ilə Azərbaycanda baş verən xaos və anarxiyadan, hakimiyyətdə olanların səriştəsizliyindən istifadə edərək ölkəmizə qarşı hücumlar təşkil edirdi. Həmin dövrdə Azərbaycanda vahid ordunun olmaması və hakimiyyətdə olanların özbaşınalığı nəticəsində torpaqlarımızın 20%-i işğal edildi. 1992-ci il mayın 8-də Şuşa şəhəri də düşmən işğalına məruz qaldı. Ermənilər Şuşada Azərbaycanın tarixi mədəni irsinə aid abidələri yerlə yeksən edib, şəhəri tanınmaz hala saldılar. Molla Pənah Vaqif, Xurşid Banu Natəvan, Bülbül, Üzeyir bəy Hacıbəyli və başqa sənətkarların yaşayıb yaratdığı Şuşa, erməni işğal nəticəsində dağıdılmış, mədəni irsinə böyük zərbə vurulmuşdu. ...1992-ci il may ayının 8-də erməni birləşmələri tərəfindən işğal edilmiş Şuşada 195 nəfər Azərbaycan vətəndaşı xüsusi amansızlıqla qətlə yetirilib. 165 nəfər yaralanıb, onlardan 150 nəfəri əlil olub, 552 körpə valideynlərini itirib, 20 mindən artıq insan doğma yuvasını tərk edərək məcburi köçkün vəziyyətinə düşüb. Əsir və girov götürülmüş 58 Azərbaycanlının taliyi barədə hələ də xəbər yoxdur. 600-ə yaxın tarixi memarlıq abidəsi və müxtəlif təyinatlı binalar yerlə yeksan edilib.
2020-ci il sentyabrın 27-sində Ermənistan silahlı qüvvələri tərəfindən təmas xəttində yerləşən mövqelərimizə və mülki yaşayış məntəqələrimizə edilən hücumlara açılan artilleriya ateşinə cavab olaraq Müzəffər Azərbaycan ordusu Azərbaycan Respublikasının prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin rəhbərliyi altında uğurlu əks hücum əməliyyatı keçirərək 1992-ci il may ayının 8-də Erməni Silahlı Birləşmələri tərəfindən işğal edilən Şuşa şəhərini 2020-ci il noyabr ayının 8-də düşməndən azad etdi. Ordumuzun cəsur və peşəkar hərbi qulluqçuları şəhərə sıldırım qayalardan qalxaraq əlbəyaxa döyüşlə yüngül silahlarla Şuşanı düşməndən təmizlədi. Şuşa şəhərinin işğaldan azad olunmasından sonra düşmən artıq Azərbaycan ordusunun qarşısındakı acizliyini etiraf edərək noyabrın 10-da üçtərəfli bəyanatı imzalamağa məcbur oldu. İndi Şuşa azad nəfəs alır. Şuşa keçmiş şöhrətinə qayıdır. Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin göstərişi ilə artıq şəhərdə yolların, tarixi abidələrin, kommunikasiya xətlərinin, ümumiyyətlə bütün infrastrukturun bərpası və yenilənməsi istiqamətində mühüm işlər görülməkdədir. Şuşa yenidən Qafqazın sənət məbədi olaraq dünya mədəni irsinə öz töhfəsini verməkdə davam edəcək. Azərbaycan Respublikasının prezidentinin müvafiq sərəncamı ilə Şuşa şəhəri Azərbaycanın mədəniyyət paytaxtı elan edilib. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.